PKK terör gruplaşması 2 gün evvel Ankara'da 5 nəfərin ölümüyle neticelenen silahlı hücuma göre məsuliyyeti üzerine götürüb. Türkiye ordusu ise TUSAŞ'a hücumun intiqamını almaqda devam edir. Qardaş ölkənin terrorla mübarizəsi ilə bağlı təfərrüatları öyrənmək üçün indi Ankara'ya birbaşa bağlanırıq. Türkiye təmsilçimiz Yalçın Tahiroğlu'na işləyirik. Yalçın, vəziyyət necədir? Buyurun. Bəli Ceyhun, Türkiyə Müdafiə Sənayesinin göz bəbəyi hesab edilən Türk Aviasiya ve Kosmik Sanayi Müəssisəsində törədilən xain terror aktından sonra qardaş ölkənin terrorla mübarizəsi bütün istiqamətlərdə ve güclənərək devam edir. Bugün Prezident Recep Tayyip Erdoğan İstanbul'da devam edən Saha Expo Müdafiə Sənayesi sərgisində çıxış edib ve bildirib ki, Türkiyənin terrorsuz ölkə olması hədəfi qüvvədə qalır ve bu istiqamətdə terrorla mübarizə siyasətində heç bir güzəşt olmayacak. Terrorun kökü qazılacaq. Elə bu istiqamətdə də, bu doğrultuda da ölkənin bütün güc strukturları, bütün cəbhələrdə öz fəaliyyətlərini davam etdirirlər. Son terror hadisəsində, hadisəni törədən terrorçuların Suriya ərazisindən Türkiyəyə daxil olduğu müəyyən edilib və həm Suriyada, həm İraqın şimalında bütün hədəflər vurulur. Elə dünən gecə İraqın şimalında Müdafiə Nazirliyinin məlumatına görə 34 hədəf vurulub və zərərsizləşdirilən terrorçuların sayı 30-a yaxındır. Bununla yanaşı Milli İstihbarat Təşkilatı bəyanatı məlumat yayıb 120 hədəf. Həmin terror hadisəsindən bugünə qədər 120 hədəf vurulub, həmin hədəflərin hansı ərazilərdə vurulduğu dəqiqləşdirilmir. Eyni zamanda ölkə daxilində də mübarizə davam edir. Daxili İşlər Nazirliyi 31 şəhərdə xüsusi əməliyyat həyata keçirib və bu əməliyyatlar nəticəsində 176 nəfər terror təşkilatına üzv olmaqda şübhəli bilinərək saxlanılıb. Terror aktı zamanı bəzi sosial mediada, diğer vasitələrdə spekulyasiyalar var idi, dezinformasiyalar yayılırdı. Bunlardan biri də güya müəssisənin işçilərinin girov götürülməsinə dair idi. Bugün Daxili İşlər Naziri Əli Yerliqaya ətraflı məlumatla, bəyanatla çıxış etdi. Bütün o terror aktının detallarını, təfərrüatlarını açıqladı. Uzun bir bəyanat idi. Orada ən diqqət çəkən məqam da ondan ibarətdir ki, heç bir girov götürmə hadisəsi yaşanmayıb. Təhlükəsizlik əməkdaşları, xüsusi təyinatlılar böyük fədakarlıq, qəhrəmanlıq, peşəkarlıq nümayiş etdirərək terrorçuların zərərsizləşdirilməsi üçün bütün addımları, zəruri olan bütün addımları atıblar. Hələlik Ankara'dan çatdıra biləcəklərim bundan ibarətdir. Söz yenidən sizdədir.